Hər vaxtınız xeyirli olsun, hörmətli izləyicilərimiz. Biz bugün Beyləqan rayonu Təzəkənd kəndində Şəhidlər xiyabanındayıq. Nurüzlü şəhidlərimiz 44 günlük müharibədə zəfər çalan, qələbə çalan igidlərimiz. Ruhunuz qarşısında dərin ehtiramla baş əyirəm. Hər birimizi dünyaya gətirən anaların ağsaçlarından öpürəm. Var olsun şanlı müzəffər ordumuz. Var olsun Azərbaycan əskəri. Bugün biz bir yola çıxdıq. Bu yolun adı uğur yolu. Bu uğur yolunda bizə dəstək olan hər bir kəsə öz təşəkkürümü bildirirəm. Başda Səbinə xanım olmaqla. Səbinə xanım, Niyazi bəy, Orxan bəy, Azər. Hər birinizə ayrı-ayrılıqda təşəkkür edirəm. Mənə bu yolda dəstək oldunuz. Allah sizlərdən razı olsun. Biz bu yola davam, uğurlu yolumuza davam edirik. Zəfərə addım addım deməklə, Qarabağ Azərbaycandır, yaşasın Azərbaycan. Mən fəxr edirəm ki, Azərbaycanlıyam. Bildiyiniz kimi mənim ilk kitabım, Nurüzlü şəhidlərimizə həsr olmuş ilk kitabım çapdan çıxdı, işıq üzü gördü, ölümsüz qəhrəmanlar. Ölümün gözünə dik baxan ölümsüz qəhrəmanlar. Ölümsüz qəhrəmanlar kitabı mənim ilk kitabımdır. Mən 44 günlük müharibədə şəhid olan Nurüzlü, İgid, Qartal oğullarımızın həyatı haqqında öz hisslərimi, öz sözlərimi ürək yağısıyla, qan yaddaşımla yazdım və sizlərin ixtiyarına verdim. Şəhidlərimiz unudulmasın, şəhidlərimiz bizim qan yaddaşımızdır. Hər birinizə bu kitabı oxumağa dəvət edirəm. Kitabım inşallah əlaqə nömrələri qoymuşuq özümüzdə və köşklərdə satışda olacaq. Kim istəsə, Ölümsüz Qəhrəmanlar kitabını əldə edə bilər.